Dostlar, bax, sənanın evi inşallah düz yolun qırağında. Bax, bu onun darvazasıdır. Bax, bu həyətdir. Həyətində hər şeyini çəkiblər, sağ ol. Yəni, qaz turbası çəkilib, işıq turbası, işıq burada yaxındır. Bax, evdir. Göz aşağıda padvalı var. Buradan giririk. Bax, buradan giririk. Koridordur. Bura hamam tuvaletdir, düzdür, indi heç bir aksesuarı yoxdur, alıb qoyacaq inşallah. Tərtəmiz ediblər, yığışdırıblar, bura hamam tuvaletidir. Buradan gəlirik belə. Bura zaldır. Bura zaldır. Zalla bir yerdə kuxunadır, baxın, bu arkanın içində kuxunasıdır. Bura bir yığılacaq. Bura kuxunası dolu qoyacaq, burada xalacaq. Bura uşaqların otağıdır, bilirsiniz ki, Sənanın Əli ilə Rıza adında oğlu var. Baxın, bura onun, onların spalinisi olacaq. Bir dənə də spalini buradadır, bu da onların özlərinin spalinləri olacaq. Düzdür, indi görürsünüz ki, təzə remont olunub, bu evdə heç kim yaşamayıb. Görürsünüz də tərtəmizdir. Burada niyə belədir? Çünki təzə remont qutarı belə tam qurumayıb, isti olandan sonra tez quruyacaq. Məncə çox qəşəng, səliqəli evdir. Sağlıqlarına qismət olsun. Xoş günlərin görürsünlər inşallah. Bir də inşallah bura tam mebelli olanda, tam bütün aksesuarları olanda özləri ilə bir yerdə çəkib qoyacağım. Allah xeyrin versin. Necə deyərlər? Çox mübarək. Sağ-salamat yaşasınlar.